Rabik bir çaylaf şehit oldu. Kim Ele dedi? Babam. Dedi Rabik bir çaylaf şehit oldu. Onu da bildiğim için benim atam şehit oldu. Azerbaycan bayrağı vardı arkasında. Özü tabiydi. Bayrağı öz papağını takmıştı. Sonra eve getirdiler tabutu. Geceydi atamın tabutu gelende. Ben evdeydim, görmemiştim. Atamın doğduğu yerdeydim. Şamakı'da. Benim atam Şamakı'da büyümüştü. Ve mezarda Şamakı'daydı. Hem de biz Şamakı'da kaldık, baktım. Dadamın telefonda oynuyordum. Birden Kerim bacım baktı. Anam gördüm, bağırdı. Dedim anamı dokundurdular. Gördüm, baktım, atam şehit oldu. Ayakkabımı giydim, gittim baktım. Gördüm atam şehit oldu. Aralardan çeştim, baktım, atamın tabutunu tam gördüm. Kendin ilk şehidi mən olacağım, elə də oldu. Kendin ilk şehidi özü oldu. Nesildə ilk şehid mən gedəcəm, elə də oldu. Nesildə ilk şehid o getdi. Hiç ağlamadım mən. Anam çok ağladı, herkes. Orada hiç ben kalmadım, gittim otağa. Bazen gelirdim, bakırdım. Sonralarda gelirdim. Hiç ağlamadım. Bilirdim çoğu benim yanımdadır. Bibisi oğlu geldi, telefon elimdə qalmışdı. Gün orta saat 2-dən ondan xəbər yox idi. Bibisi oğlu geldi, telefon elimdəykən qapı açıldı, dedi ki, Ramik şəhid olub. Ondan sonra nə yaşamışam, nə etmişəm, nə olub, ondan sonra fərqində deyiləm. Hər nə qədər məzar başına getsəm də, özünlə oturub danışsam da, hər qapı açıldığında ilk Ramik bəlkə gələr deyə yaşayıram. Ondan sonra ürəyim gedib, özümdə olmamışam. Ondan sonra məni götürüb Şamaxıya aparıb, mənə dedilər ki, yaralıdı, gətirəcəklər. Mən bilirəm ki, atam cənnətdə məni görür. Onun üçün də özümə söz verirəm ki, ağlamayacağım. Atamın şəklini gördüğümdə heç ağlamıram. Çünki bilirəm ki, o mənim yanımdadır. Maşında gedəndə pis olurum, bazen ürəyim qarşı maşında. Atamın tabutu düz Şamaxının məzarındadır. Onun hələ gedəndə ağlayır. Bir də arxasında şəkil var, qabağında da. Mamaya deyirsən ki, ağlama. Bəli. Nə deyir? Su gətirirəm, qoyuram onun məzarında. Canım. Kişək qoyuram üstünə. 11 saat yoldaşımın tabutu yanımızda durdu. Yüzünü gördünüz ağlamış. Xeyr. Ağa hey vururdu ki tabutuna ki, ata dur, sən nə yaman yoxuya getmisən dedi. Anam, atam niyə belə eləyir? Atam niyə durmur? Və hər şey uşağın gözünün qabağında oldu deyə. Uşağım, sanki inanırsınızmı, ağanın 6 yaşı var, mən elə ağaya baxıram, ağanın 6 yaşı var. Ağa hətta görəndə ki, mən ağlayıram, mən darıxıram. Atasının böyründə xal var idi. Ağa gedir karandaşla burasına xal qoyur. Və atasının saatini falan taxanda gəlir, deyir ki, ana, deyir, niyə üzülürsən, mən Ramik deyiləmmi? Mən Ramikəm də, deyir, gəl bir sənə sarılım mən. Atam nə deyərdi, deməzdim ki, üzülmə. Mənim atam çox şirin dilliydi, mən səkən eylirdi. Çox şirin dilliydi mənim atam. Ataya zəng edib deyirdim, mənə nə al gətir gələndə, o necə? Atam mənə zəng edir, mən ona zəng eləmirdim. Zəng evinə deyirdi? Deyirdi, nə istəyirsən, atam, mən deyirdim, toybox. Üçlü toyboxla olur, ondan istəyirdim ancaq. Çox ağır bir dərddir. Bu tüm uşaqlar bilir, ata dərdi çox ağır bir dərddir. Hər şey gedir insanın. İnsan elə bir tək qalır. Mən qururlanırdım. Mən zabit həyat yoldaşıydım. Mən indi də. Öncə mən zabit həyat yoldaşıyam, sonra şəhid həyat yoldaşıyam. Çünki mən onun formasına o qədər aşiq idim. Və hər dəfə o əzizliyi bütü çəkəndə, İnanın, deyirdisəm, o qədər bunu nəvazişlə, qoxluya-qoxluya, öpə-öpə formasını ona giyib, hamısını. Ölüm olsaydı, deyərdim, bu dünyanın ayrılığıdır. Amma Ramik ölümü ilə ölümü ölümsüzləşdirdi. Çox güclü mən səni görüm, amma elə uşaqlar var ki, bütün günü atası üçün ağlayır. Sənin kimi güclü ola bilmir. Nə demək istəyərdin o uşaqlara? Ağlamayın, atanız sizin yanınızdadırlar. Siz ağlasanız, atanız da inciyər. Və dərslərinizi yaxşı oxumasanız, atanız sizdən çox inciyər. Amma ağlamasanız, atanızı layiqli evlad olsanız...